Mənim iki övladım var. Böyük qızdır, 2 yaşı var. Balaca oğlumdur, 2 aylıqdır. Hamilə vaxtı Allahdan iki şey arzulayırdım ki, həm uşağı özüm dünyaya gətirim, yəni əməliyyat olunmayın filan. Bir ikinci şey də ki, özüm onu, yəni özüm süd verim uşağa. Bax, bu iki şeyi arzulamışam, şükür Allaha. Birinci uşağımda da elə olub, ikinci uşağımda da belə olub. Dünyaya göz açan hər bir körpənin sağlam gələcəyi anadan başlayır. Bu baxımdan ana südünü sağlam gələcəyin təməli, körpəyə verilən ən zəruri və əvəzolunmaz nemət hesab eləmək olar. Son illərdə yeni doğulmuş körpənin ilk saatlarda anaya verilməsi və onun daim ananın yanında qalması çox əhəmiyyətli sayılır. Ağız südü körpə doğulduqda ilk saatlarında almalıdır. Çünki bu onun elə bil ki, bu sonrakı bir il ərzində onun sağlamlığının əsasını qoyur. Biz sanki uşağa ilk peyvəndini eləmiş olur. Bu süd öz keyfiyyət və qiymətinə görə sonrakı südlərdən, keçi südündən və yetkin süddən bir qədər fərqlənir. Bu da təbiidir, bu da təsadüfüdür. Onun miqdarı azdır, yəni bu zaman uşağın suya, ümumiyyətlə qıda məhsullarına olan tələbatı nəzərə almaqla yeni doğulan körpənin üzü və sistemlərin, o cümlədən böyrəklərin və mədə-bağırsaq sisteminin funksional vəziyyətini nəzərə almaqdan ibarətdir. Bu, sanki uşağın, yeni doğulmuş uşağın orqanizmə uyğunlaşdırılmış bir süddür. Belə ki, bu süd rəngini bəzən analara deyəndə onlar deyir ki, südüm yoxdur, döşümdən ağ rəngli su gəlir. Bu, yağları az olduğuna görə bu südün rəngi şəffafdır. Ancaq onun tərkibində immunoqlobulinlər çoxdur, bildiyimiz kimi o da xəstəliklərdən qorunma. Bu südün mikrobları öldürücü xüsusiyyətləri var, bakterisit təsiri var. Bu süd uşağın inkişafı üçün xüsusilə onda vitaminlər çoxdur, xüsusilə A vitamini görmə qabiliyyəti üçün, beyin hüceyrələrinin zehni inkişafı üçün əhəmiyyəti çox böyükdür. Ana südü unikal tərkibə malikdir. Körpə sağlamlığının əhəmiyyətindən danışarkən, ilk növbədə onun qida tələbatının tam ödəmək qabiliyyətinə malik olduğunu görür. İndiyədək, yaradılmış süni qida qarışıqlarının heç biri ana südünün qida və digər xüsusiyyətlərini əvəz eləyə bilmir. Dünyada ana südünü əvəz edən, ona yaxın olan, yaxud ona bərabər olan ikinci bir qida maddəsi mövcud deyildir. Ana südü yeni doğulmuş uşaqlar üçün, süd əmələ gəlmiş uşaqlar üçün standart, qızıl standart bir qidalanmadır. Dünya təcrübəsi göstərir ki, ana südü ən ekstremal hallarda, çətin şəraitdə belə körpələrin qida tələbatını ödəməklə onların həyatını xilas etmiş olur. Maraqlıdır ki, həmişə təzə və steril olan ana südünün tərkibi sabit deyil. Süddəki maddələrin nisbəti inkişaf etməkdə olan orqanizmin tələbatına, uşağın yaşına uyğun şəkildə dəyişir. Mən analara tövsiyə eləyərdim ki, ilk günlər onlar nəinki uşağa maye, çay, meyvə şirələri verməsinlər. Çünki bunların heç birinə uşağın ehtiyacı yoxdur. Ana südünün 81-87% sudan, mayedən ibarətdir. Ona görə maye heç bir əhəmiyyəti yoxdur. Şirələrin də verilməsinə əhəmiyyəti yoxdur. Çünki onsuz da o mənimsəyə bilmir. Onun mədə bağırsağı üçün ağır qida hesab olunur. Və nəzərinə bir daha da çatdırardım ki, 6 ayına qədər uşağın bütün tələbatı olduğu qidalı maddələr ana südü ödəyir. Yalnız 6 ayından sonra tədricən əlavə qidalara keçmək olar. Ancaq ana südülü qidalanmanı 2 yaşına qədər mütləq davam etdirmək lazımdır. Qızımla oğlumun arasında vaxt, yəni süd əmizdirmək baxımından da vaxt az keçib. Mən bunu 2 yaşına kimi, yəni tam 2 yaşına kimi yox, amma az qalmışdı. O vaxta kimi əmizdirirdim, sonra qaqaş oldu oğlum. Keçdim onu əmizdirməyə, gedib gəlirdim, mama bu mənimdir, ver, mənə də ver, mənə, yəni yapışırdı mənə. Yəni onu da zorla bunu tərgitmişəm ki, yox sən artıq böyümüsən, artıq bu qaqaşın südüdür. Tibbi tədqiqatlar göstərir ki, ana südü uşağın ümumi inkişafını təmin etməklə yanaşı, immun sisteminin güclənməsinə də imkan yaradır. Normal qidalanan ananın verdiyi süd, körpədə anemiya kimi təhlükəli xəstəliyin yaranmasını istisna edir.
Ana südü həmçinin uşaqları yetkin yaşda əsrin bəlası sayılan diabetdən, allergik xəstəliklərdən artıq çəkinən qorumağa kömək edir. Bu uşaqlarda mədə bağırsaq xəstəlikləri, infeksion xəstəlikləri, tənəffüs sistemi xəstəlikləri dəfələrlə süni qidalanmada olan uşaqlardan az təsadüf edirik. Həkimə də aparırıq, məsələn, hər aydan mı bir, iki aydan mı bir o peyvənd vaxtlarında. Həkim də dedi ki, maşallah, yəni sağlam, bax görürsən, deyir, ana südünün nəticəsidir uşaq həm əqli cəhətdən, həm fiziki cəhətdən sağlam olur. Bunları, məsələn, diabetlə xəstələnməsidir, erkən yaşlarında, cavan yaşlarında, infarktlarda, ürək damar xəstəliklərdir müəyyən olundu, təsdiq olundu ki, bunlar dolayısıyla hamısı ana südü almayan uşaqlarda daha tez özünü biruzə verir. Çox sevinirəm ki, mənim südüm var. Öz də südüm də yararlıdır. Analara da bunu arzulayıram ki, hamı da elə olsun. Və kimin südü həqiqətən var, onu vermir uşağa. Və xahiş edirəm o analardan ki, belə şey eləməsinlər. Yəni, uşağa görə. Heç olmasa, egoist olmasınlar da, uşağa qarşı egoizmə yanaşmasınlar. Ana südünün antibakterial xüsusiyyətlərini araşdıran son tədqiqatlar, ana südündə xərçəng hüceyrələrini öldürə bilən maddə aşkar edirlər. Laborator testləri göstərib ki, bu maddə xərçəngin 40-a yaxın formasını məhv eləməyə qadirdir. Uğurlu döşlü əmizdirmənin 10 addımları var. Ona da aiddir ana ilə yeni doğulmuşun birgə qalması, palatada gecə-gündüz birgə qalması, erkən döşə qoyulması, döşlü əmizdirmə siyasətinin doğuşa yardım müəssisəsində olması və bütün tibb işçilərinin bu siyasətə riayət etməsi. Və mütləq nə lazımdır ki, doğuşa yardım müəssisəsində tibb işçiləri anaya ilk günlərdən yardım göstərməlidir. Döşlü əmizdirməni başa salmalıdırlar, göstərməlidirlər necə düzgün qoyulmalıdır. Ona görə çox zaman qadınlar bilmirlər necə düzgün qoyulmalıdır ana körpə döşə. Süd dövrü uşağın ən çətin dövrlərindəndir. Bu, orqanizmin bütün strukturunun, o cümlədən mərkəzi sinir sisteminin tam formalaşması zamanıdır. Maraqlıdır ki, ana südündə uşağın sinir sistemi və beyin hüceyrələrinin inkişafını sürətləndirən maddələr var. İndi maşallah, məsələn, Murqa sərbəst danışır. Baxıram ki, başqa uşaqlarda əqli cəhətdən də şəkil çəkir, istəsəz göstərərəm sonra. Çəkib mən də yazıb qoymuşam ki, Nurun ilk şəkilləridir. Əvvəl onu normal qəbul elədim ki, hə də şəkil uşaq çəkir, amma baxıram ki, yox. Bunun məsələn, yaşıdları heç cızma qara eləyirlər. Amma bu əməli başlı, baxıram, qaş, göz, bu babadır, bu nənədir, ailə üzvlərini çəkir. Uşaqların həm zehni inkişafları yaxşı olur, onların məktəbdə davamiyyətləri, dərs qabiliyyətləri, qavrama qabiliyyətləri yaxşı olur. Uzun müddət ana südü ilə qidalanan uşaqlar ailəyə bağlı olurlar, vətənə bağlı olurlar. Ana südü əsasında formalaşmış insanlar bir çox hallarda özü də 80-90%-lərdən danışırlar. Belə insanlar daha optimist, daha çox müsbət əhval-ruhiyyədə olanlardır, daha konstruktiv davranışa malik olan insanlardır. Gənc anaların əksəriyyəti südün azlığından, körpəni tam doydura bilməyəcəyindən narahat olurlar. Mütəxəssislər südün tərkibinin körpənin tələbatına uyğun dəyişdiyini qeyd etməklə yanaşı, onun miqdarını tələbata uyğun tənzimləndiyini bildirirlər. Südün miqdarı da onun çoxalması və azalması iki tərəfdən asılıdır. Həm ananın o psixoloji vəziyyətindən asılıdır. Digər tərəfdən də uşağın aktivliyindən asılıdır. Uşağın doyub-doymadığını nədən bilmək olar? Uşağın südiyə getməsi ilə. Əgər gün ərzində 7-8 dəfə biz onun bezlərini dəyişiriksə və hər dəfə anaya başa salırıqsa ki, bu bezlər yaşdırsa, nəcislə yox, südiyə ifrazı ilə. Deməli, uşağın südü çatır. Südün az olması ya da heç olması, olmaması, yəni 1% qadınlarda rast gəlinə bilər də. Əslində bunu tibb işçiləri qadına uşaq doğulan kimi ya da ki, hamiləlik vaxtı başa salmalıdır ki, qadın da boş yerinə narahat olmasın. Ananın qidalanmasından o qədər südün hasil olması asılı deyil, nə qədər ki, çox döşə qoyulmağından asılıdır. Süd ifrazı iki hormonun təsiri ilə tənzimlənir və bu hormonların aktivliyi, xüsusilə də prolaktin deyilən hormonlar, onun aktivliyi gecələr çox olur. Çox vaxt biz eşidirik ki, ana gecə istirahat eləməlidir, uşağa əmizdirməsi vacib deyil. Əksinə, gecələr əmizdirirsə ana uşağını, onun südü get-gedə daha da artır, daha da çoxalır.
Südü çoxaltmağın bir çox üsulları var. Bura aiddir ilıq duş, isti kompreslər qoyulur döş üzərinə, döşün masajı, döş vəzisinin masajı, beyin hissəsinin, boyun hissəsinin masajı bu da südün çoxalmasına gətirib çıxara bilir. Körpənin uzun müddət döşlə əmzdirilməsi gənc anaların sağlamlığını, gələcək təhlükəli xəstəliklərdən sığortalanmasını da təmin etmiş olur. Ana südü ilə qidalanma təkcə uşağın deyil, ananın da üzü və sistemlərinə, onun həyatına, həyatı fəaliyyətinə çox müsbət təsir göstərir. Ana sanki sakitdir, psixoloji cəhətdən rahatdır, körpəsinin də bir yerdədir. Ana bu prosesə hazır olduğu zaman görürsünüz ki, həm südün artıq dərəcədə olması mümkün olur, həm də əmizdirmə prosesi anaya nə əziyyət, nə zəhmət gətirir. Əksinə, ana və uşaq arasında yaranan bu təmas, yaranan bu əlaqə görürsən ki, həm hər ikisinə o müsbət, çox yaxşı əhval-ruhiyyə və ümumiyyətlə məhz bu məqama aid yox, ümumiyyətlə ömrün ola bilsin ki, çox sonraki bir uzaq-uzaq və ömrün axırına kimi görəcəksiniz ki, o keyfiyyətlərin meydana çıxmasına və biruzə olmasına biz görəcəyik ki, ona səbəb olur. Süd verəndə uşaq ki, ana ilə belə tam birləşirsən və süd verən vaxt elə bil özünü belə bir xoşbəxt, çox belə rahat hiss edirsən. Nə bilim, valla indi hamıya arzu eləyərəm ki, ana südünlə qidalandırsınlar. Altı ay ərzində qadın diqqətli buna, yəni ki, hər gecə əmizdirmələrinə də diqqət yetirirsə, onda hamiləlikdən qoruna bilər. Ekonomik cəhətdən çox faydalı bir üsuldur ailə üçün, cəmiyyət üçün. 1980-ci illərdə ana südünün körpəyə 4 ayına qədər verilməsi məsləhət görülürdü. Daha sonra bu müddət 6 aya qədər uzadıldı. Son illər dünyada aparılan tədqiqatlar göstərir ki, uşaqların 2 yaşa qədər qidalanması daha məqsədə uyğundur. 11 ayə müxtəlif surələrdə ananın körpəyə süd vermə barəsində Allah təala qeyd edilir. Amma bir mənalı olaraq Bəqərə surəsinin 233-cü ayəsində Allah Taala aşkar şəkildə, bariz şəkildə qeyd edir ki, ananın körpəyə verdiyi süd yalnız 2 il olmalıdır. Ana südü ilə qidalanmaq həm də dünyaya gələn körpənin Beynəlxalq Uşaq Hüquqları Konvensiyasının 6-cı bəndində yazılmış haqqıdır. Həmin haqqı pozmaq olmaz. Aycan, doymadın, sənə qurban. Yəqin doymayıb. Tez yedirdim, çəkilişə görə ola bilər ki, doymayıb, indi yenə.